Hər vaxtınız xeyir Media Post TV izləyiciləri. Hal-hazırda gündəm mövzuları ilə qısa podkastlarla davam edirik və son günlərdə daha çox eşitdiyimiz VPN haqqında, VPN nə qədər təhlükəlidir, təhlükəsizdir və s. bunlarla bağlı danışacağıq. İnformasiya texnologiyaları sahəsi üzrə mütəxəssis Elşad Yusifli ilə xoş gəlmisiniz. Çox sağ olun. Elə ilk öncə giriş eləyək, VPN nədir? VPN elə bir texnologiyadır ki, siz olduğunuz, internetə bağlandığınız yerdən başqa bir serverə bağlanırsınız və internetə o server üzərindən çıxırsınız. Aha. Yəni ki, sizin öz kompüteriniz internetə çıxmır, sizin kompüteriniz xaricdəki VPN serverə və yaxud da ölkə daxilində də ola bilər bu VPN serverə bağlanır və bütün internet trafikiniz ondan sonra internetə çıxır. Bəs necə işləyir? İşləmə prinsipi? Burada işləmə prinsipi belədir ki, sizin belə qəribə görünsə də ilkin variantda sizin internetiniz olmalıdır VPN serverə bağlanmaq üçün. VPN serverə bağlandıqdan sonra sizin hər hansı bir sayta girəndə və yaxud da internetdə hər hansı bir deyək ki, sosial media ola bilər girəndə sizin trafikiniz bağlandığınız VPN server'a gedir. Və VPN serverdan daha sonra artıq tutaq ki, Facebook'a bağlanmısınızsa ora və yaxud da hər hansı bir sayta girirsinizsə ora gedir və geri gələndə də, bəli, ötürüləndə yenə də geri həmən server'a ötürülür və oradan sizə gəlir. Məsələn, bu sual doğrulur ki, bu təhlükəlidirmi? Çünki xüsusi məlumatlar var, özəl məlumatlar var. Bunların ötürülməsi nə qədər təhlükəlidir və ya təhlükəsizdirmi? Bəli. Bu VPN əslində həm təhlükəlidir, həm təhlükəsizdir. Ona görə buna istifadə edəndə bəzi şeylərə diqqət etmək lazımdır. Burada məsələ belədir ki, biz misal üçün indi cari vəziyyətdə Azərbaycanda internetə özümüz bağlananda Azərbaycandakı provider üzərindən bağlanırıq və burada heç bir təhlükəsizlik məqamı yoxdur. Amma VPN üzərindən bağlananda bizim bütün internet trafikimiz xaricdəki hansısa bir şirkətin serveri üzərindən getdiyinə görə onlar bizim bütün trafiki görə bilirlər. Daha doğrusu təhlükəlilik məqamı yoxdur özümüzdən bağlananda. Yəni amma hazırki durumda VPN-lə əgər bağlanırıqsa təhlükəli olma ehtimalı var. Burada nəyə diqqət edilməlidir? Sual ola bilər ki, nəyə diqqət edilməlidir? VPN-də əsasən diqqət edilməlidir ki, bütün dünyada məşhur olan böyük şirkətlərin VPN xidməti alınsın, free VPN xidmətləri alınmasın, havayı təklif olunan VPN xidmətləri istifadə olunmasın. Çünki bunların hamısının məqsədi ikinci bir məqsədi olur. Bunlar əgər sizdən pul qazanmırsa, deməli sizin ya datanızı toplayırlar və yaxud da bunu başqa məqsədlərlə istifadə edirlər. Yəni şəxsi informasiyaların oğurlanmağında təbii ki. Yəni burada HTTP ilə siz hər hansı bir sayta bağlananda login parolunuz həmən şirkət üzərindən gedir. Kredit kartı məlumatı yazırsınızsa, əgər bu HTTPS deyilsə, o şirkət üzərindən gedir. Ona görə burada çox diqqət etmək lazımdır. Ona görə də ödənişsiz VPN-ləri maksimum. Bəli, mən tövsiyə eləyərdim ki, ödənişsiz VPN-lər istifadə olunmasın. Əsasən ödənişli və yenə də dediyim kimi dünyada ən çox istifadə olunan qısa bir araşdırma eləmək olar bununla əlaqəli. Mən indi burada şirkət adları çəkmək istəmirəm. Qısa bir araşdırma eləyib dünyada çox istifadə olunan VPN-lərin xidmətlərini almaq lazımdır. Bəs hal-hazırda daha çox gündəmdə olan suallardan biri də VPN istifadəçiləri cərimələnə bilərlərmi? Bununla bağlı sizin araşdırmanız varmı? İnanmıram belə bir şey olsun. Bunun yəni dünyada belə bir təcrübə demək olar ki, yoxdur. Amma biz indiki vəziyyətdə Azərbaycandakı indiki müharibə şəraitində bunu diqqətə almalıyıq ki, əgər bizdən sosial medianın istifadəsini xüsusilə də Müdafiə Nazirliyi tərəfindən tövsiyə olunur ki, istifadə eləməyin. Yəni bunu belə bizim VPN vasitəsilə bu əngəli aşmağımız, bunu necə istifadə eləməyimiz ən azından indiki məqamda yaxşı bir şey deyil. Yəni ona görə mən özüm də məsələn çox limitli şəkildə istifadə eləyirəm VPN-i. Yəni bu baxımdan baxanda indiki vəziyyətdə istifadə eləmək etik deyil. Çünki bizə tövsiyə olunan odur. Yəni burada məqsəd odur ki, hansısa sosial mediada yayılan təxribat xarakterli məlumatlar olsun, onları
ermənilər tərəfindən yayılan şeylərin biz insanlar arasında paylaşılmağı olsun və s. bunları əngəlləmək üçün düzəldilir. Mən onu da qeyd etmək istəyirəm ki, qısaca misal üçün bir çox Instagram olsun, elə Facebookun özü olsun, bir çox qruplar var, bir çox Azərbaycan adları ilə yaradılmış qruplar var və insan profillər var, hansı ki bunlar sırf bizim düşmənlərimiz tərəfindən yaradılıb və arada belə bizim milli duyğulara xitab edən şeylər paylaşırlar, amma görürsən ki, lazım olan vaxtda elə şeylər paylaşırlar ki, tamamilə təxribat xarakterli, insanları ruhdan aşağı salan xarakterli. Ona görə çox da yəni diqqət eləmək lazımdır ki, istifadə eləməyək bir müddət. Ən azından daha ehtiyatlı olaq. Bəli. Bəs son olaraq bu sual vermək istəyirəm. Ümumiyyətlə internetlə bağlı heç bir problem olmadığı dövrdə belə deyək də bir sıra musiqi və yaxud film və sair portallar, saytlar var ki, hətta digər qardaş ölkələrdə belə elə yerlər var ki, yəni elə bir saytlar var ki, istifadə edilə bilmir, Wikipedia kimi məsələn. Və VPN istifadəçiləri beləliklə artır. Adi halda, normal halda VPN istifadəsi bir ölkə üçün və yaxud da ki, bir şəxs üçün təhlükəlidirmi və nə qədər vacibdir və ya VPN istifadəsi adi halda heç kimə lazım deyil. Çünki VPN birinci növbədə sürəti çox aşağı salır. Çünki sizin adi saytlara bağlanmaq sürətiniz aşağı düşür. Çünki sizin bütün internet trafikiniz gedir başqa hansısa bir servera, oradan dövr edərək qayıdır. O baxımdan yəni adi halda VPN istifadəsinə onsuz da ehtiyac yoxdur. Şükür olsun ki, biz regionda bir çox ölkələrdə, bizim ətrafımızda bir çox ölkələrdə bir çox saytlar bloklanır, bir çox şey olur. Yəni bizdə indiyə qədər belə təcrübə olmayıb. Sadəcə bu müharibə şəraitində müvəqqəti bir vəziyyət var və ona görə buna da heç ehtiyac olmayıb. Yəni sualınıza qısa cavab olaraq onu deyim ki, yəni VPN istifadəsi normal halda ehtiyac yoxdur. Bir də bir məsələ də var ki, indiki halda belə biz VPN istifadə eləyəndə bəzi hətta Azərbaycan saytlarına girə bilmirik. Çünki xaricdən düşmənlərimizin çox olduğu ölkələrdən bizim saytlarımıza böyük belə deyək ki, hücumlar olur və buna görə də ölkə səviyyəsində hücumlar olan provayderlər bloklanır, IP-lər bloklanır. Çox yaxşı məncə, yəni çox yaxşıdır ki, hal-hazırda bir çox saytların istifadəsi məhdudlaşdırılır. Bəli. Yəni bu Azərbaycan daxilində biz Azərbaycan saytlarının bəzilərinə çox rahat girə biliriksə, VPN-lə bağlananda o saytların bəziləri bir çoxu açılmır hətta, çünki oradan xaricdən hücumlar olur o baxımdan. Təşəkkür edirəm. Çox sağ olun Rəşad bəy. Mən təşəkkür edirəm dəvətiniz üçün.